Dövlət imtahan mərkəzi tərəfindən 2024-cü ildə keçirilməsi nəzərdə tutulan ali təhsil müəssisələrinin bakalavriat səviyyəsinə qəbul imtahanları, sənəd qəbulu tarixləri, magistratura qəbul imtahanının ikinci cəhdi, rezidenturiyaya qəbul, dövlət qulluğuna qəbul eləcə də digər imtahan və tədbirlərin tarixləri müəyyən olunub. 2024-cü ildə ali təhsil müəssisələrinə qəbul imtahanlarının birinci cəhdi, ikinci və 3-cü iqtisad qrupları üzrə mayın 26-sında, 1-ci və 4-cü iqtisad qrupları üzrə iyunun 2-də keçiriləcək. Ali təhsil müəssisələrinə tələbə qəbulu ilə bağlı ərizələrin qəbulu ötən il olduğu kimi bu il də 2 mərhələdə olmaqla internet vasitəsilə aparılacaq. Ərizə qəbulunun birinci mərhələsi 2024-cü il martın 1-dən 15-inədək həyata keçiriləcək. Ərizə qəbulunun ikinci mərhələsi, yəni 1, 2, 3 və 4-cü ixtisas qrupları üzrə qəbul imtahanının ikinci mərhələsinin birinci cəhtdə iştirak etmək istəyənlər 2024-cü 4 aprelin 15-də mayın 6-sınadək imtahan vermək istədikləri ixtisas qrupunu seçərək qeydiyyatdan keçəcəklər. 1, 2, 3 və 4-cü ixtisas qrupları üzrə qəbul imtahanlarının ikinci mərhələsinin ikinci cəhdində iştirak etmək üçün qeydiyyat isə mayın 31-indən iyunun 17-sinədək olan müddətdə aparılacaq. 2-ci və 3-cü ixtisas qrupları üzrə qəbul imtahanlarının ikinci cəhdi iyunun 7-sində, 1-ci və 4-cü ixtisas qrupları üzrə iyunun 14-də keçiriləcək.